Dostlar salam, hər vaxt xoşunuz olsun. Demək, bu günləri səhər saatlarından hazırda saat 5:00-dür. Bizim bir dəyərli qardaşımızın qurbanı var idi. Hər bir payını ümldidə 2 kiloğa yaxın qurban payı 10 dənə ailəyə. Onu el ailələrə çatdırdıq ki, bu günləri ağır durumda, çətin vəziyyətdə yaşayan və belə sözün əsl mənasında aylarla ət görməyən ailələrin də uzun təfərlərsindəyik. Dostum, dostlarla gəlmişük bura. İnşallah bu qurbanları çatdırırıq. Bu qurbanlarda, yəni bu cür qurbanları təşkil etmək lazımdır. Ehtiyacı olan, az təminatlı ailələr var ki, həqiqətən sözün əsl mənasında ərzağa, ətə ehtiyacı olan insanlarımız çoxdur. Mənim əlimdən gələn yəni missiyamı özümə belə vətəndaş kimi bərcə hesab edirəm ki, bunları düşüb bu ailələri tapmaq, ə, hər birinin siyahısı məndə də var. Bilmədiyimiz ailələri də tapırıq və dəstəy oluram. Var olsun dəyərli dostlar. Yəni bugünkü gündə insanlara dəstəy olmaq lazımdır. Nəzərinizə çatdırım ki, qarşıdan Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü gəlir və Yeni İl gəlir. Bu münasibətlə bu cür aksiyaları çox eləmək lazımdır. Bu cür insanlara dəstəy olmaq lazımdır. Təşəkkür edirəm hər birinizə. Minnətdaram. Yaxşı iş görək. Yaxşı kimi yadlaşıqlarda qalarıq. Yəni ən azından kimlərsə də bilməsə Allah bilər. Təşəkkür edirəm. Bax, gördüyünüz kimi 10 paydır, 10 paydır. Hər biri 2 kilo civarında, 2 kiloğa qədər ətdir. Allah qəbul eləsin. Allah mərhəmətli insanlarımızı var eləsin ki, bax bunu kəsib bu qardaşımız özü də yeyə bilərdi, yaxınlar da yeyə bilərdi, amma bu günlər o e, mənim təşəbbüsmə dəstək oldu və imkansız ailələrə bunu paylayacam. Allah qəbul eləsin.